Tahirə xanım buradadır. Mikrofonu götürün. Tahirə xanım, əslində Sosial Xidmətlər Agentliyi dedi ki, mənim xəbərim yox, bizim xəbərimiz yoxdur bu məsələlərdən. Yəni uşağınızın alınması məsələsi idi. Bizə müraciət. Əvvəla hər kəsə salamlayıram, axşamınız xeyir olsun. Xoşqədəm xanım, İmini Sosial Xidmətlərə getdiyinə mən 2 dəfə özüm getmişəm. Körpəmin 40-ı çıxmamış, 40-lı. Orada çalışan Tamirlan müəllim, üzrəm, soyadını unutmuşam, məni özü qəbul elədi. Özü qəbul elədi bir dəfə, hardasa qurbanlıq ayın vaxtından əvvəl. Bir də sonra, hətta bax, telefonumda da var, gətirib. Sosial xidmətlər agentliyində bir nəfər xanım əməkdaş, düzdür, müəyyən indi səlahiyyətləri var. O dərəcəyə qaldı, bizim problem gəlizləşəndə o xanımla olmadı. Yəni, onlar, belə deyim, mən onunla bağlı müraciət elədim ki, mən bir həftəliyinə verdiyim halda mənim uşağım qaytarılmır, uca 2 aydır. Hətta bax, bunu qonşu kanalın rəhbəri, necə yəni xəbəri yoxdur? Qonşu kanalın, belə deyim, oradan onlara zəng getdi, əlaqə saxlanıldı. Yox, o demir ondan, o deyir ki, bu işi biz eləməmişik. Yalan deyir, iminli onları. Bilsiniz, onlar deyir, müəssisənin rəhbəri gəlir. Müəssisənin rəhbəri də deyir ki, mənlik deyil, sosial xidmətlər nə cür plan çizir, mən onunla gedirəm. Bəli, amma hər ikisini Tamirlan müəllimdən, Kəmalə xanımın mətbuat katibi, Rüfətin, belə deyək, ikisinin əməkdaşlığı, bu ikisinin arasındadır. Bax, bu boyda bizim işimizin ləngiməyini də, çünki mənə dedi, narahat olma, biz heç bir vaxt ana ilə evladı ayırmaq fikrində deyilik. İminin sosial xidmətlərə getdiyinə Tamirlan müəllim. Mən də inandım. Üstəlik də Qurban bayramı yaxınlaşırdı, dedi, bir həftə 10 gün olmayacaq, filan öləcək. Mən inandım, sən demə, buradan məni aldadır, buradan işi qaldırarlar icra nümayəndəliyinin əlindən prokurorluğa. Mən o bir kanal, efirə gedəndə mən orada bildim ki, hətta o prokurorluğa qalxıb mənim analıq hüququmu müvəqqəti olaraq məhdudlaşdırılma qərarı verəsin. Bununla bağlı. Mən orada təsəvvizə gəlir, mən o kanala getməsəm, heç ona da xəbərim olmayacaq. Dəhşət, uşaq əlindən alınacaq. Alınır, özüm də verirsin məhkəmiyə. Nə səbəblə, hansı səbəblə? Mən məcbur oldum, prokurorluq gəldi, prokurorun daha sonra əməkdaşı gəldi. Deməli, sənin məsələnlə bağlı mən müraciət eləmişəm Sosial Xidmətlər Agentliyinə. Düzdür, hələ ki Sosial Xidmətlər Agentliyinin rəhbərini tapa bilmirəm. Dünyanın hər tərəfində axtarışları yekunlaşdıran Xoşqədəm Baxşəliyeva 15 il əvvəl gedib İraqda Tahə Yasin Ramadandan o cür o vaxtlar onlara yaxınlaşma, o vaxtı o müsahibələr almaq çətin idi. Onu edən bir jurnalist çox təəssüf ki, mən öz başarısızlığımı elan edirəm ki, mən Sosial Xidmətlər Agentliyinin rəhbərinin qəbuluna düşə bilməmişəm. Amma o agentlikdə işləyən bir şəxs Murad Həşimov mənə deyib ki, 6-cı gün zəng elədi. Dedi, Xoşqədəm xanım, bu xanımla bağlı sizin müraciətinizi nazirliyə çatdırdım. Uşağa sənəd düzəltmək üçün araşdırmalara başladı. Mən də elan etdim ki, əziz dost, bu uşaqlar təhsilsizdir. Yəni, bu uşaqların doğulduğu xəstəxana yerlə yeksan edilib, arxiv yoxdur ki, bu qadın gedib arxivdən uşağının sənədini düzəltsin. Siz indi nazirliyi olaraq göreviniz necə ki alıb hansısa bir uşaq evinə qoyuruq. Yəni biz deyirik ki, uşaq evləri məsələsi yekunlaşsın, sığınacaqlar olmasın, artıq ailələrin himayəsinə verilsin uşaqlar. Dünya artıq bu müstəvidə işləyir, artıq qonşu ölkəmiz Gürcüstanda artıq neçənci il idi, 2012-ci il idi artıq bu məsələ var idi, gedirdi və bugün yoxdur. Biz bunun sənədlərini düzəldək, mənə deyibdir ki, araşdırmalara başlamışıq, bağlayın efirə. Ramalla bağlı mənə sual verirlər ki, başqa uşaqlar da var, onları efirə çıxartmıram, onları yönləndirmişəm bəzi qurumlara, şikayətlər var çünki çox ciddi şikayətdir, mən o şikayəti efirə çıxara bilməzdim, onu yönləndirdim. Hüquq mühafizə orqanlarına araşdırmalar da artıq mənim bildiyimə görə bugün başladı. Həmən o başqa bir uşaqdır. Ona görə
Mən dedim Ramalla da gedim görüşüm. Tamaşaçılar mənə yazır ki, Ramal məsələsini qoydunuz kənara. Qoymadım ey canım mənim, əzizlərim. Sadəcə olaraq bu uşağı aparıb harda saxlayırlarsa, deyir ki, uşaq reabilitasiyadadır. Bu uşaq dəli deyir, psixoloji problemi yox, heç bir şey yox. Hansı psixoloji? Nədən reabilitasiya? Xoşqədəm xanım, üzr istəyirəm. Eyni mənə deyilən sözlərdir ki, necə ki mən verdim uşaqlarına, dedilər, hüquqi cəhətdən araşdırma gedir. Mən də o vaxt, bax, hər iki sanatoriyada olanda dedim, ünvanı verin, mən evladlarımı bir görüm. Onda eyni sizə deyilən sözü mənə də dedilər ki, uşaqlar reabilitasiya. Ay bala, mənim uşağım dəli deyil, xəstə deyil. Nə, niyə reabilitasiyada olmalıdır? Yəni, lap xəstədir. Siz deyənə mən razı. Ən azından mən anayam. Bir gedim evladım, balam da görsün ki, anam onu atmayıb. Yəni, məsələ budur ki, üstəlik Ramalla bağlı hələ ki, Sosial Xidmətlər Agentliyi Ramalla görüşümü gecikdirir, dostlar. Mən də ona görə görüşə bilmirəm. Məndən Ramalla bağlı xəbər istəyirsiniz. Bir də kamerasız, filansız da bu görüş. Bu nədəndirsə, verilişlərdə, televiziyada sizin yadınıza düşür ki, uşaqların yüzü açıq olmalıdır. Elə şey yoxdur. Siz diqqətlə baxın, görün, harada uşaqların yüzü açıq gedir. Sən axtar, amma Rusiya vətəndaşı uşaq gələndə belə mən onun üzünü bağlayıram. Ya ben çekilişe gitmirəm, eləmirəm, uşaqla görüşəcəm. Niyə icazə vermirsiniz? Xoşqədəm xanım. Səbəb? Ona görə mən hər bir vicdanlı və ədalətli seyircimdən, izləyicimdən istəyirəm. Bir kərə o sığınacaq və uşaqlar evi ilə bağlı nə faktlarınız varsa anonimlik qorunur, bizə müraciət edin. İkincisi, uşaq məsələləri həssas məsələsidir. O uşaqlar kimsəsizdir, anasızdır, atasızdır. Mən bəlkə də bir uşağa, bir valideynin əl qaldırması ki, olmaz. Onda belə, adam susar deyər onun ata-anasıdır, ona əl qaldırır, sonra alıb bucağını öpəcək. Amma atasız, anasız uşağa, onun yeməyinə, onun haqqına göz tikmək ən böyük allahsızlıqdır. Düz deyil, indi allahsız Allahdan danışır. Vicdansız vicdandan danışır, saxtakar səmimilikdən danışır, yalançı dürüstlükdən danışır. İndi belə bir zəmanədə, amma əgər içimizdə 5-3 nəfər də dürüstlük Allah qorxusu içində varsa, biz bu uşaqların yanında olmalıyıq. Sonra, biz bilirsiniz ki, keçən həftə bir dedik ki, belə bir hərəkat başlayaq. Uşaq evlərində yaşayan uşaqların dostu, könüllü bir ictimai birlik. Minlərlə mənə müraciət gəlibdir. Və biz onunla da bağlı, Sosial Xidmətlər Agentliyi bu məsələlərə baxmır, amma biz bununla bağlı müraciəti indi hazırlayırıq Heydər Əliyev fonduna və Leyla xanıma şəxsən. Bir də Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinə. Çünki Sosial Xidmətlər Agentliyi inanmıram ki, bu istəyimizə də cavab versinlər. Mən inanmıram. Çünki mən əgər bir agentliyin rəhbərini tapa bilmirəmsə, jurnalist olaraq, o mənim məktubumu oxuyacaqmı, oxumayacaqmı deyə bilmərəm. Mən bir sual vermək istəyirəm. Evladınızın 10 yaşı var, 4-cü sinifə getməli olduğu halda məktəbə getmir. Niyə bu belə olub? İndi belə deyim, müəllim. Necə ki, mənim bu proses başlayandan, mən Sosial Xidmətlər Agentliyi qarşıqı ki, qapısına dəfələrlə getdim ki, mən bunu... Proses bu yay başlayıb. Yox, onu demirəm. Xanım, üzr istəyirəm. Bircə dəqiqə. Ki, yəni, mən bu sənədi düzəltmək üçün ən azın sağlamlıq lazımdır, düzüm, ala bilmirəm. Yaxşı, siz 10 il qabaq gələ bilməzdiniz Xoşqədəm xanımın yanına. 10 il qabaq gəlsəydiniz, o sizin uşaqlarınızın bütün sənətlərin düzəldərdir. İndi ola bilər insanıq, o da olsun mənim səhvim, mən demirəm. Hələ sizin bu iki uşağınızın bu problemi ola-ola getmişsiniz, may ayında üçüncü uşağı dünyaya gətirir. Bu səhlənkarlıqdır. Səhlənkarlıq yox, müəllim, niyə səhlənkarlıq məsələsi deyib, müəllim. Bir dəqiqə, gəlin reallıqdan danışaq da. Bugünkü gündə hamıya məlumdur ki, bu üç uşağa sizinlə maddi gücünüzü çatır baxmağa, nə də mənəvi. Ona görə mən tərəfdarıyam ki, uşaqlar bəlli yetkinlik yaşına çatana qədər dövlətin müəssisələrində qalmalıdır. Xeyr, heç vaxt.
Mən nə vaxt başımı yerə qoyub ölərəm, mənim balalarım müəssisədə yatar. Mən əşi dəxli yoxdur, zəhmət çəksin, o devlət qurumu var. Necə olur? Siz? Hər bir yerdə müraciət edirəm. Necə olur? Xoşqədəm xanım, 11 üzrüm çəkdim. Bircə dəqiqə müəllim, 11 üzrüm çəkdim. Mənim o sosial xidmətlər agenti ilə götürək də 20 qəpik ayana, elə bu 1-cə manatı, 10-cə manatı ayda nə balana ver, xərçdə deməyən. Mənim balalar müəssisəyə gedən kimi sıraz 275 manat uşaqlara kəsildi. Xeyr ola. Bax, niyə kəsilir? Mənə də 270 istəmirəm. Sosial xidmətlər verir. Bəli, bəli. Bax, elə uşaqlarımın geri qaytarmama səbəbi də məhz budur, qurban olum sizə. O, hər uşağa görə. Siz uşaqlarınızın geri qaytarılmama səbəbi düzgün qidalanmağıdır və güvənli şəraitdə yaşamağıdır. Mənim uşaqlarım heç kim qidalandırır. Mən geri gəlsəm, məlim. Düzgün qidalanılır. Gəlin mənə 3 dənə uşağa necə baxacaqsınız? Ramal bəy, həmin kim necə baxacaq? Bu mənim əlim. Bəs uşaqlar harda qalacaq? Kim harda qalacaq? İndi 11 il kimin qapısında qalır? 11 il məktəbsiz qalır. Məktəbsiz qalır. Necə saxlamısınız uşaq? Məktəb üçün. Sayın müəllim, sənə bir sağlamlığı verməyiblər. Mən nə etməli idim? Deyirəm, gələr qız Xoşqədəm xanımın yanına da. Əşi, niyə hər şeyə görə Xoşqədəm xanımın yanına gəlməlidir? Niyə hər şey Xoşqədəm xanımın yanına pul ayırır ona, verməlidir. Xoşqədəm xanım eləməlidir. Sizdən başqa heç kim problemi həll eləmir ona görə. Niyə mənim yanıma gedib müraciət edir? Müraciət eləmişəm. Xidmətlər agentliyinə niyə vermir? Eşidirsiniz məni? Sizdən başqa heç kim problemləri həll eləmir. Bunu biz 15 il mən neçə dənə bax yerdə, neçə yerdə 15 ildir siz tək mübarizə aparırsınız. Elmir bəy, düz deyirsiniz, haqlısınız. Yetim, kimsəsiz, itmiş insanlar üçün hər sahədə. Bəli. Və sizdən başqa heç kim məsələlərə həll eləmir. Mən rayonda yaşamışam, belə deyim, bir ildə gəlmişəm. Ona da ki, yəni oradan bura mənim qalacaq yerim yox, bir şey. Mən Ramal bəyə etiraz edirəm ki, çünki həmin dediyiniz sosial xidmətlər nazirliyi anaçanları atmır, hüküm də bağrına basır. Hələ kömək həmin o. Bax necə olur, mən deyə bilərəm. Zəhmət çəksin, mənə kömək etsin, balalarımı saxlayıram. Getmir. Kömək etsin. Həmin aidiyyatı qurumlar sənədləri üzərində uşağın təhsil almasında onlar da Zülfiyyə xanım, əzizim, əgər o elədirsə, bəs üçüncü uşağı niyə gətirirsiniz dünyaya? Oldu da, o kim eləmişdi, kim elədi? O kim eləmişdi, mən baxdım təkəm, hara müraciət eləyirəm, mən bir dənə sağlamlıq deyirsən, ayırdasan, sonra qeyd etməlidir. Siz təksiz deyirsiniz, müqəddəs ruhdan dünyaya gətirməlisiniz də uşağı. Mən də dedim, bir evim olar, bir eşim olar. Mən baxmırdım ki, onun uşağı mənə gəlir. Bunu deyirik, ay xanım, eviniz yox, eşiniz yox, bu üç dənə uşağı hansı kərdə böyüdəcək? Başına dönüm sənin. Evi, o nə qədər ev eşi olmayan, kirələrdə qalan evlatlar. Amma onların uşaqları məktəbə gedir. Niyə bir mənə gəldi, eləmi? Onların uşaqları məktəbə gedir, kirədə yaşasalar da. Hamının uşağı xeyr. Bir dənə, mənim uşağımı məktəbə getməlidir, mənə kömək durardı. Bir dəqiqə, bir saniyə xahiş edirəm. Bir saniyə. Heç bir uşaq anasının yanında xoşbəxt olduğu qədər heç yerdə bəli, xoşbəxt. Mənim supumu yesin. Mənim belə deyim, yavan çörəyimi yəndə zəhətdə bilirəm balam mənim yanında. Yox, bu bir mənalı deyil. Siz övlad böyüdürsünüz. Ramal, icazə verin, vaxt məsələsi var. Ay xanım, vaxt məsələsi var. Mən digər mövzuya keçməliyim. Onun atası eləməlidir. Ramal, bir saniyə. Onun babası eləməlidir, nənəsi eləməlidir. Kim eləməlidir? Ramal, bir saniyə xahiş edirəm. Bir saniyə, xanım, bir dəqiqə. Vay o gündən ki, ana uşağını atır. Bu qadın uşağını atmır, əgər elə kömək eləyən isə, bu qadını evinə görə qınıyırıqsa, gəlin biz hamımız yığışaq, qadına ev kirayə tutaq, qadını uşağına götürüb baxsın. Biz niyə bütün uşaqları qadınların əlindən alıb uşaq evlərinə yerləşdiririk? Uşaqlar uşağını atıversinlər. Baxır da bu qadın. Bir saniyə, bir saniyə. Baxır da bu qadın. İmtina mən eləyir başımı yerə qoyacaq. Elə şey yoxdur. Onda mənim babalar pasım vəziyyət edəcək. İcazə verin, icazə. Başqa mövzuya keçirəm, icazə ver. Uşaq ananın yanında qalmalıdır. Dünyanın inkişaf etmiş ölkələrində uşaq evləri sığınacaq deyilən mövzu yoxdur artıq. Ailələrə himayə verilir. Himayəyə verilir. Elə bunun neçəsini Almaniyada mənim əlimlə verilibdir. Bu sığınacaqlar da yığışdırılmalıdır. Birinci sığınacaqlar dövlətin nəzarəti altına keçməlidir. Sosial xidmətlər agentliyinin, ümumiyyətlə ayrıca hansısa qeyri-hökumət təşkilatının, ayrıca hansı yığışdırılmalıdır bunlar. Dünyada bunlar ləğv olunur. Biz bunu yaradırıq. Niyə? Niyə görə hansısa qadın əziyyət çəkməlidir, hansısa xeyriyyəçinin puluna göz tikməlidir uşaq? Bunu keçirtmək lazımdır. Dövlət elə maliyyələşdirsin və sonra da uşaqları
himayə vermək, nə bilim, hansısa ailələrə övlad həsrətində olan və növbədə dayanan minlərlə ana, ata var. Dövlətin yükünü azaltmaq lazımdır. Biz niyə dövlətin yükünü çoxaldırıq? Biz niyə uşaqları ana saxlaya bilərsə, əlindən alıb veririk uşaq evini, orada say artırırıq? Olmaz. Nəysə, bu mövzu mənim gündəmimdədir, səni axtarramın gündəmindədir, başlatmışam, sona qədər də gedəcəm. Yenə də Sosial Xidmətlər Agentliyinə müraciət edirəm. Ramalla bağlı mövzumuz gündəmdədir, Ramalla görüşmək istəyirəm. Sosial Xidmətlər Agentliyinin 2 gündür, 3 gündür tapa bilmədiyim rəhbəri Vüqar müəllimindən xahiş edirəm və ya onun işçilərindən izləyənlər varsa, çatdırın ki, Xoşgedən Baxşəliyeva onun WhatsApp nömrəsinə mesaj atıbdır. Lütfən onun vaxtı varsa dinləsin, yoxdursa müsait zamanı olanda yazsın, mən ona zəng eləyərəm. Biz Mahirin yoxa çıxdığı gündən bir neçə, daha doğrusu belə deyək, Mahir yoxa çıxır, sonra onun dostu olan 98 kilo qızılı əlindən alınan Şenol öldürülür. Amma necə öldürülür? Evində özünü güya boğub öldürür. Əslində isə sən axtarıram bu araşdırma ilə bağlı elə yerlərə gedib çıxıbdır ki, mən deyirəm ki, həqiqətən bu dünyada nələr baş verirmiş, bizim xəbərimiz yox.